Sabahınız xeyir ekranmış kanalın izleyicileri. Yasama rayonundan salamlayırıq sizi. Şərifzadə küçələri ilə Həsən bəy Zərdabi prospektinin orta istiqamətində İnşaatçılar metrosuna daha yaxındır bu kompleks. Premium bir binada Cəvahir Residence-də qanuni üç otaqlı bir mənzil təqdim edəcəyik. Mənzil yeni təmirdən çıxıb, təmirdən sonra yaşayış olmayıb. Döşəməsi palat parkettir, koridor hissəsini təqdim edirik sizə. Mənzil 122 kvadrat ölçüyə malikdir. Bir daha qeyd edirəm, premium layihəli binada yerləşir. Binanın super həyat yanı sahəsi, abadlıq işləri görülmüş geniş həyat yanı sahəsi və yeraltı avtoparkingi var. İlk öncə mətbəxdən başladıq. Mətbəx mebeli yığılıb tam olaraq. Keyfiyyətli mebeldən istifadə edilib. Üzəri tökmə mərmərdir. Qaz su işıq təminatı fasiləsizdir binada. Mənzilin proyekti, super proyekti var. Yel çəkən proyektdir. Həm binanın həyətinə, həm də Elmlər Akademiyası metrosu istiqamətində baxışı var. Hər iki balkonu, iki balkon var. Hər iki balkonu təqdim edəcəyik sizə. Ümumilikdə evdəki bütün otaqlardakı pəncərələr, vitraj pəncərələrdir. İlk öncə mətbəxin balkonunu təqdim edirik sizə. Mətbəxin baxış istiqaməti qonaq otağı ilə birlikdə Zərdabi prospektinə, yəni Mətbuat prospekti istiqamətinədir. Elmlər Akademiyası istiqamətinədir. Şəhərə baxır bu hissədən. Digər tərəf isə binanın həyat yanı sahəsinə baxır. Mənzil 12 mərtəbəli yeni tikilinin 6-cı mərtəbəsində yerləşir. Sürətli liftləri var. Kombi balkonda yerləşdirilib, onu da göstərdik sizə. Mənzilin əsas üstünlüyü nədədir? Bütün otaqları geniş ölçüdədir və kvadrat ölçüdədir demək olar. Kvadrata yaxın ölçüdədir. Rahatlıqla görəcəksiniz bunu. Mətbəxdən sonra isə daxil oluruq mənzilin qonaq otağına. Bütün otaqlarda pərdə, lüstr, aksesuarlar tam olaraq quraşdırılmış vəziyyətdədir. Evin istilik sistemi kombidir. Balkonda gördüyünüz kombini, radiatorlar quraşdırılıb. Və qonaq otağından sonra daxil oluruq mənzilin əsas yataq otağına. Proyekti görürsünüz, yel çəkən proyektdir, bir daha qeyd edirəm, skvazmoy mənzildir. Sol tərəfdə mətbəx, mənzilə girişdə koridorda sol tərəfdə mətbəx və qonaq otağı, sağ tərəfdə isə iki yataq otağı yerləşir. İki sanuzeli var koridorun başında, onu da təqdim edəcək sizə. Döşəmə palat parkettir, bir daha vurğuluyuram, keyfiyyətli təmiri var mənzilin. Bir balkon mətbəxdə yerləşirdi, bir balkon isə Şərifzadə küçəsi və binanın həyəti istiqamətinə baxan İkinci balkonu isə mənzilin burada yerləşir. Buradan həyat yan sahənin gözəlliyini görməkdəsiniz. Qapalı həyəti var, uşaqların rahat və böyüklərin asla vaxtını rahat keçirə biləcəyi geniş və gözəl həyəti var binanın. Və son olaraq mənzilin ikinci yataq otağını təqdim edirik sizə. Gördüyünüz kimi videonun əvvəlində vurğuladığım kimi bütün otaqlar geniş, işıqlı otaqları var mənzilin. Demək olar kvadrata yaxın ölçüdədir, dar uzun otaqları yoxdur. 122 kvadrat tam ölçüsü var mənzilin. 2 sanuzeli var videonun sonuna doğru onları da təqdim edəcəm sizə. Məlumatlarımı bir daha xatırladım. İnşaatçılar metrosuna təxminən piyada 10 dəqiqəlik məsafədə Şərifzadə küçələri ilə Zərdabi küçələrinin ortasında Cəvahir Residence-də, premium layihəli binada Cəvahir Residence-də qanuni üç otaqlı bir mənzil təqdim etdik sizə. Mənzil 12 mərtəbəli yeni tikilinin 6-cı mərtəbəsində yerləşir. Start olaraq təyin edilən qiyməti 250 min manatdır. Təmirdən sonra yaşayış olmayıb mənzildə, keyfiyyətli təmiri var. Ətraflı və məlumat və mənzilə baxış keçirmək üçün qeyd elədiyimiz əlaqə nömrələri ilə Reka Yasanov filialı ilə əlaqə saxlaya bilərsiniz. Və son olaraq sanuzelləri təqdim edirik sizə. Mənzil haqqında bizdən bu qədər. Biz izlədiyiniz üçün təşəkkür edirik. Arzuladığınız mənzilə sahib olmanız diləyilə, hörmətlə, Reka Yasanov.